Salamlanma, xəbərlər buraxılışı efirdədir. Studiyada sizin üçün Leyla Akbarı başlayır. Parlament əksəriyyəti Venesiya Komissiyasının rekomendasiyalarından irəli gələrək, ümumi məhkəmələr haqda qanun layihə düzəlişlər daxil etdi. Qanun layihə bir maddə əlavə edildi. Qeyd olunur ki, Ali Ədliyyə Şurası parlamentə Ali Məhkəmənin sədri və Ali Məhkəmənin hakimliyinə Gürcüstan Konstitusiyasının tələblərinə cavab verən namizə təqdim etsə, həmin namizə daha bir şərtə cavab verməlidir. O, aktiv hakim olmalıdır. Hakimliyinə son qoyulduqdan 10 il keçməlidir. Peşə kvalifikasiyası Ali Məhkəmə hakimi yüksək statusuna müvafiq olmalıdır. Bununla layihədə deyilir ki, Ədliyyə Ali Şurası səlahiyyətlidir ki, namizədi hakimləri kvalifikasiya imtahanı tapşırmadan təqdim etsin. Daha bir düzəlişə gəldikdə, düzəliş edilmiş versiya ilə əgər Ali Məhkəmənin hakimliyə namizədi Ali Ədliyyə Şurasının özvü olarsa, o namizədlərin qiymətləndirilməsi və səs vermə hüququ prosesindən heç bir mərhələdə istifadə etməyəcək. Eləcə də o səlahiyyətli deyil ki, namizədlərin dinləyişi zamanı onlara suallar müraciət etsin. Parlament qeyd olmuş qanun layihənin ikinci dinləyişinin müzakirəsini bugün plenar iclasda planlaşdırırdı. Venesiya Komissiyası hakimlərin seçilməsi qanun layihəsi ilə bağlı rekomendasiyaları 16 apreldə yayımladı. İdarəçi heyət əksəriyyətinin iclasına Venesiya Komissiyasının iki rekomendasiyasını qəbul etmək haqda razılaşdı. İclas Görcü Arzusunu mərkəz ofisində təxminən 2 saat davam edirdi. İdarəçi heyət ümumi mövqe üzrə razılaşdı. Bir rekomendasiya hakimlərin imtahanlarının ləğvi ilə əlaqədardır. Digər ikincisi isə maraq münaqişəsi. Əgər Ədliyyə Ali Şurası şuranın istənilən üzvü hakimliyə namizəd olduğunu bildirsə, onun seçilmə prosesində Ədliyyə Şurasının heç bir üzvü iştirak edə bilməyəcək. Venesiya Komissiyasının siyasi rekomendasiyasına gəldikdə isə Görcü Arzusunu da deyirlər ki, bu siyasi məsələdir və bu haqda siyasi rekomendasiyaları komandada qəbul edəcəklər və bu məsələ üzrə diskussiya hakimlərlə mütləq keçiriləcək. Hakimlərin seçilməsi qanun layihəsinin müzakirəsinə paralel olaraq idarəçi komandanın layihəsinə Avropalı Gürcüstan və Müstəqil Demokratların seçki bloku etiraz edir. Etiraz yürüyüşü Ali Məhkəmədən başladı və parlament yaxınlığında sonlandı. Aksiya təşkilatçısı və jurnalist Zaza Davitay arasında insident də baş verdi və bu onun tutuqlanması ilə sonlandı. Gürcüstan-Kipr Biznes Forumu, iki ölkənin prezidentləri və 120 şirkət Ticarət Sənaye Palatası tərəfindən təşkil edilmiş tədbirdə çox tərəfli və iki tərəfli görüşlər formatına gələcək əməkdaşlıq perspektivlər müzakirə olundu. Onlar arasında beynəlxalq investisiyalar, IT xidmət, web dizayn, yüngül mebel və ev aksesuarları, agrobiznes, daşınmaz əmlak, əmlakın idarəsi, turizm hüquqi və vergi konsultasiyaları, eləcə də beynəlxalq daşınmalar var. Biznes Forumun iştirakçıları sözlə Gürcüstan və Kiprin prezidentləri və İqtisadiyyat naziri müraciət etdi. Ölkədə buğda məhsulunu əldə etmək daha da çətinləşir. Saksatın son araşdırması göstərir ki, ildən ilə yerli istehsalının hissəsi azalır. Müvafiq olaraq buğdanın 90%-i xaricdən əsasən Rusiyadan daxil olur. Sahədə mövcud problemləri hökumət də qəbul edir və yerli istehsala imkan yaratmaq üçün fermerlərə müəyyən təkliflər etmək planlaşdırır. Əsas çağırış olaraq müəyyən buğda növlərinin defisiti səsləndirilir. Muhammed tərəfindən hazırlanmış sujet izləyək. Son illərdə Gürcüstanda buğda əkin sahələri azalır. Məsələn, əgər 2016-cı ildə buğda 50 min hektarda əkilmişdi, 2018-ci ildə bu göstərici 6 min hektarla azaldı. İstehsala gəldikdə isə keçən il 2017-ci illə müqayisədə buğda məhsulu biraz çoxaldı. Lakin 2016-cı ilin göstəricilərinin çox geridə qalır. Orta məhsul 1 hektarlıq torpaq üzrə 2,4 tondur. Gürcüstan faktiki olaraq xarici ölkələrdə istehsal olunmuş buğdadan asılıdır. Ümumi istifadənin təxminən 90%-i idxal edilmiş buğdadan gəlir. Əsas ötürücü Rusiyadır. Mütəxəssislərin qiymətləndirilməsi ilə keçən ilin dekabrında Gürcüstanda çörəyin dəyərinin 10 qəpiklə azaldılmasına məhz Rusiya bazarında yaranmış böhran imkan yaratdı. Buna görə də Buğda və Un Assosiasiyasının icraçı direktoru düşünür ki, hökumət bazarların diferfaksiyalasını həyata keçirməli və yerli istehsalın artılması üzərində işləməlidir.
Yaxınlıqda diversifikasiya istiqamətində regional baxımdan Ukrayna və Qazaxıstan bazarıdır. Bundan asılı olaraq sadəcə özəl sektorun bu istiqamətdə işlənməsi deyil, həmçinin dövlətin çalışması lazımdır. Çünki biz bilirik ki, buğda strateji məhsuldur. Bu, bizim ölkəmizin ərzaq təhlükəsizliyinin əsas göstəricisidir və müvafiq olaraq yüklənmiş anbarlar böhran vəziyyətdən çıxmağa kömək edir. Fermerlərin keyfiyyətli və çoxlu məhsul gətirmək üçün nəyə ehtiyacı var? Rezo Piraşvilin izahatına əsasən əsas komponentlərdən biri buğdanın əkilməsidir ki, torpaq düzgün seçilməlidir. Daha bir çağırış olaraq regionlarda mütəxəssislərin olmamasıdır. Bəzi xəstəliklər haqqda fermerlərin məlumatı yoxdur. Mütəxəssislər lazımdır. Rayonda isə etnoloq yoxdur. Kənd Təsərrüfatı Nazirliyində qəbul edirlər ki, bu sektor hələ də çağırışlar qarşısında durur. Buğda istehsalına imkan yaratmaq üçün hökumətdə xüsusi proqram üzrə işləyirlər. Layihə üçün 4 milyon lir ayrılıb. Əkin və dügar istehsalının inkişaf etdirilməsi planlaşdırılır. Kənd Təsərrüfatı Nazirinin birinci müavirini deyir ki, bu proqramın aktivləşməsindən sonra məhsulun 2 qat artımı mümkün olacaq. Görgü Xanişvili bildirir ki, Gürcüstanın potensialı var ki, 100 min tonluq məhsulu yarım milyon tona kimi artırsan. Bu halda idxal edilmiş məhsul 505 həkimi azalacaq. İlk layihə olacaq və Gürcüstanda oxşara həyata keçirilməyib. Biz artıq kataloq vasitəsilə gürcü fermerləri, istehsalçılara yüksək istehsal olunan buğda növlərini təklif edəcəyik. Bu zəmanət olacaq ki, fermerlər 2,5 ton deyil, 5-6 ton məhsul əldə edəcəklər və istisna hallarda daha yüksək göstərici gözləyirik. Buğda istehsalına imkan yaratmaq üçün yeni proqram ilin sonuna kimi başlanmalıdır. Nazirlikdə deyirlər ki, proqram haqqda məlumatı fermerlərə bildirəcəklər. Sərhədsiz reportyorlar mətbuatın azadlığı 2019-cu ilin reytingində Gürcüstan 60-cı yerdədir. Hesabatda qeyd olunur ki, Gürcüstanın media şəraiti pluralist, lakin yenə də polariz olunub. Müəlliflərin bəyanatına əsasən son illərdə keçilmiş islahatlar vəziyyəti yaxşılaşırdı. Lakin media vasitələrinin sahibləri redaksiya siyasətinə yenə də müdaxilə edirlər. Bununla Rustav 2 ətrafında cari məhkəmə işli nəticəsi böyük təsirə sahib olacaq. Jurnalistlərə qarşı zorakılıq hallarının sayı azalıb, lakin təhdid hələ də tədbiq olunur. Azərbaycanlı jurnalist Əfqan Muxtarlının qaçılması işinin istintaqı hələ ki inandırıcı nəticə gətirməyib deyə hesabatda oxuyuruq. Hər illik reytingin liderləri Norveç, Niderlandlar və Finlandiyadır. Ən pis nəticəni Türkiyə və Şimali Koreya göstərdi. Sinoptiklərin proqnozuna əsasən qeyri-sabit hava bütün ölkə miqyasına 24 aprelə kimi davam edəcək. Güclü külək Xaraqauli munisipalitetinin bir neçə kəndində problemlər yarandı. Suyun çökməsi nəticəsində yaşayış evlərinin həyətləri, yollar zədələndi. Bu vaxt üçün bütün problemlər yerlərdə proses sonlandırıldı. Zərərin sayılması isə bugündən başlayacaq. Tbilisi meriyası şəhərdə dəmir keçid körpülərinin demontajına başladı. Nəqliyyatın vatəndaş xidməti ilə körpülərin əvəzinə zebra keçidlərinin hazırlanacağı ərazilər haqda razılığa çatıldı. Keçid körpülərinin demontaj prosesi cari ilin sonuna kimi sonlanacaq. İş üçün paytaxtın büdcəsindən 307.805 lari xərclənəcək. Rüşvətin alınması faktı üzrə Qıldani rayon Qamqiyobasının əməkdaşını tutuqladılar. Dövlət Təhlükəsizlik Xidmətinin məlumatına əsasən istintaqla təyin olundu ki, qeyd olunmuş şəxs vəzifə səlahiyyətlərindən istifadə edərək Gürcüstan vətəndaşına Qıldani rayon məhkəməsi tərəfindən elan edilmiş tenderdə qalib gəlməkdə və yerinə yetirilmiş işlərin tapşırılmasına kömək etdi ki, bunun üçün mərhələli şəkildə 1700 lari aldı. Cinayət 6 ildən 9 ilə kimi azadlıqdan məhrum edilməyi nəzərdə tutur. Beynəlxalq elektron bazaya gürcü dili əlavə olundu. Qanunvericilik maddəsinin tərcümə mərkəzi tərəfindən hazırlanmış terminlər Avropalı beynəlxalq axtarış bazası Euroterman kartı yüklənib. Portal Avropa İttifaqının üzvü eləcə də üzv olmayan ölkələrinin vətəndaşları üçün açıq və əl çatandır. Onlar portalın resursları ilə istifadə edə bilərlər. Hazırda beynəlxalq terminoloji bazada 42 dil var. Onlar arasında artıq gürcü dili də var. Rustavidə yerləşən Modus adlı kollecin reabilitasiya işləri üçün 2 milyona yaxın lari xərclənəcək.
Müəssisə tamamilə yeniləcək və 2 korpus təchiz olunacaq. Hazırda işlər sonlanma mərhələsindədir. Cari prosesə Təhsil, Elm, Mədəniyyət və İdman Nazirinin müavini və Təhsil İnfrastrukturunun İnkişaf Agentliyinin rəhbəri yerli özünü idarəetmə nümayəndələri ilə birgə nəzər saldılar. Müasir standartlı 3 mərtəbəli məktəb binası 350 şagird üçün nəzərdə tutulub və xüsusi təhsilə ehtiyac duyan şagirdlər üçün adaptasiya olunub. Naşvadrevinin teleaparatçısı şair və artıq xarrat olan İrakli Qaprindaşvilinin birinci şəxsi sərgisinə hərəkət teatrı ev sahibi etdi. O, lazımsız taxta materiallara yeni həyat verir və onlarda müxtəlif əl işləri hazırlayır. Təqdimatda son bir il ərzində yaradılmış kolleksiya təqdim edilmişdi. Sizlərə bu günü çatdıracaqlarım bu qədər. Sağ olun.